Əmirov Abdullah Vilayətoğlu 20 sentyabr 1974-cü ildə Mingəçevir şəhərində dünyaya göz açmışdı. Uşaqlığı Sovet dövrünə, gəncliyi isə 90-cı illərin ağır zamanlarına düşmüşdü. Yəni Azərbaycan müstəqilliyinin keçid dövrünü yaşaması ilə eyni zamanda həm də mənfur düşmən tərəfindən elan olunmamış müharibəyə cəlb olunmuşdu. Müharibə gedə-gedə Azərbaycanın özünün ordusu yaranırdı, formalaşırdı. 1992-ci ildə Abdullah müstəqil Azərbaycanın yenicə yaranan ilk ordusunda həqiqi hərbi xidmətə yollandı. Öz cəldliyi, cəsurluğu ilə seçilən bu gənc Qusar batalyonunda döyüşlərdə iştirak edirdi. 1993-cü ildə ağır döyüş yolu keçən və xeyli sayda itki verən Qusar batalyonunun az sayda əskəri 703 saylı hərbi hissənin Babək 44 adlanan 1-ci taborunun tərkibinə qatıldı. Babək 44 adını batalyona əskərlərinin böyük sərkərdə tarixi şəxsiyyət Babək kimi qorxmaz döyüşkən cəsarətləri olduqları üçün verilmişdi. Bu əskərlərdən biri də Abdullah Əmirov idi. Onun haqqında döyüş yoldaşları çox xoş sözlər və təsirli epizodlar danışırlar. Abdullahın cəsur qorxmaz olması ilə yanaşı həm də çox sədaqətli, dostluqda etibarlı, dərin düşüncəli bir döyüşçü olduğunu dönə-dönə qeyd edirlər. 1993-cü ildə Ağdərə uğrunda gedən ağır döyüşlərdə iştirak edən gənc əskər 1994-cü ilədək döyüş meydanından çəkilmir. 1994-cü ilin fevralında Gödəkburun istiqamətində gedən ağır döyüşlərin birində döyüş yoldaşı Tofiq Rövşənov şəhid olur. Dostunun nəşini döyüş meydanından çıxarıb geri qayıdan Abdullah snayper gülləsinə tuş gəlir. Başından ağır yaralanan Abdullah 6 ay hospitalda müalicə olunur. İkinci qrup əlil olan Qarabağ qazisi atəşkəs elan olunandan sonra yaşadığı Mingəçevir şəhərinə qayıdır. Qarabağ əllərinə qayğı ictimai birliyinin Mingəçevir filialının üzvü olan Abdullah burada da öz aktivliyi bacarıqlığı ilə seçilib. Filialın işində yaxından iştirak edən qazi son zamanlar aktivliyini itirməli olmuşdu. Müharibədə aldığı travmaların, yaraların, fəsadları illər keçdikcə özünü biruzə verirdi. Xəstəliklər ard-arda Abdullahın aktiv həyatını zəbt eləməyə başladı. Böyrək çatışmazlığından əziyyət çəkən qazi dializ xəstəsi oldu. Daha sonra şəkər xəstəliyinə tutuldu və bu da ayağının dizdən aşağı hissəsini amputasiyası ilə nəticələndi. Bu xəstəliklərlə mübarizə aparan keçmiş döyüşçü ürəyindən də əməliyyat olunmalı idi. Ürəyinin 2 damarı dəyişilməli, 3 klapan qoyulmalı idi. Bakı Sağlamlıq Mərkəzinə yerləşdirilən döyüşçüyə həkimlər və bütün tibbi personalı böyük diqqət və qayğı göstərirdi. Yaxın günlərdə əməliyyata hazırlanan qazinin bir neçə xəstəliyinin olması həkimləri çətin duruma salsa da, onlar bu əməliyyatı etməyə hazır idilər. Lakin ömür vəfa etmədi. Fevralın 7-si Abdullah ömrünü bizlərə bağışladı. Düşmən qarşısından qaçmayan, qorxmayan cəngavər ömrünü qocalmamış qısaldan xəstəliklər qarşısında aciz qaldı. Həkimlər əllərindən gələni etsələr də Abdullahın ürəyi buna dözmədi. Qarabağ əllərinə qayğı ictimai birliyinin sədri Firudin Məmmədov, idarə heyəti, filial sədrləri və bütün üzvlər adından Qarabağ qazisi Abdullah Əmirovun vaxtsız vəfatından kədərləndiyimizi bildirir. Döyüşçünün ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verib səbir diləyirik. Allah rəhmət etsin üzünü görmədiyim qəhrəmanım.